sarı işıqda keçən və avtomobilinin ön şüşəsi çat olan sürücülər cərmələnə bilərlər. Bəzən sürücülər işıqforun qırmızı işığının yanmadığını əsas götürərək sarı işıqda keçirlər. Bu səbəbdən də onlara İnzibati Xətaları Məcəlləsinə əsasən cərmə tətbiq edilir. Nəqliyyat eksperti Yasin Mustafayev deyir ki, istisna hallarda sarı işıqda keçən sürücülərə cərimə tətbiq edilmir. Sarı işıqda keçmək hərəkətin məhdudlaşdırıldığı zaman keçilməsinin bildirir və bu zaman o qırmızı işıqda keçmiş kimi sayılır. Bəzi istisnalar var, məsələn, əgər yol birləşməsinin kəsişməsində avtonəqliyyat vasitəsi artıq daxil olubsa, sarı işıq yanıbsa, bu hərəkətini davam etdirib keçə bilər. Amma sarı işıq yandığı zaman stop xəttini nəqliyyat vasitəsi keçirsə, buna qırmızı işığa tətbiq edilən, yəni svetoforun qadağan edici işığında keçmiş kimi ona cərimə tətbiq edilməlidir. Nəqliyyat eksperti bəzi sürücülərdə çaşqınlıq yaradan məsələyə də toxunub. Sosial şəbəkələrdə də zaman-zaman avtomobilin ön şüşəsindəki çata görə cərimənin olub-olmadığı müzakirə olunur. Ekspert bildirib ki, bununla bağlı qanunda hansısa maddə yoxdur. Nəqliyyat vasitələrinin ön şüşəsində və digər şüşələrində çat və ya qırıq olduqda, bu barədə nə İnzibati Xətalar Məcəlləsində, nə də yol hərəkəti haqqında Azərbaycan Respublikası qanununda belə bir maddə nəzərdə tutulmayıb. Yəni, bu halda yol patrol xidməti əməkdaşı bu barədə, qayda pozuntusu barədə protokol tərtib edə bilməz. Konkret bu barədə bir məlumat yoxdur. Lakin nəqliyyat vasitəsinin ön şüşəsindəki zədə görüntünü məhdudlaşdıracaq dərəcədədirsə, sahibinə İnzibati Xətaları Məcəlləsinin müvafiq maddəsi ilə və ya yol hərəkəti haqqında qanuna görə 50 manat məbləğində cərimə tətbiq edilir. Kənan Qafar, Yusif Kərimli, Ramil İbrahimov, Xəzər Xəbər.